Mayın 6-sında Rusiyanın Omsk vilayətində bir neçə yerdə güclü yanğın başlayıb. Bu barədə Fövqəladə Hallar Nazirliyinə istinadən Rusiya mətbuatı məlumat verib. Ən böyük yanğın vilayətin Nazivayevsk rayonunda baş verib. Yanğın nəticəsində rayonun Novo-Alekseyevska qəsəbəsində bütün tikililər, o cümlədən 50 yaşayış evi tamamilə yanıb. Güclü külək yanğını söndürməyə mane olub. Rəsmi qurumlar tərəfindən yanğının baş vermə səbəbləri hələ ki açıqlanmayıb.